Təvazu, dərin şəfa duası Bismillahirrahmanirrahim. Ya Haqq, bir vaxtlar mənim üçün sevilmək şərtə bağlandı. Səssiz qaldım, uyğunlaşdım, özümü kiçiltdim ki, məni tərk etməsinlər. Bu qorxu məni qorudu, amma indi mənə dar gəlir. Muhammədi nur bilincində mənə xatırlat. Mən atılacaq biri deyiləm, mən varlıq haqqı ilə varam. Valideynimin üz çevirmə ehtimalı mənim dəyərim deyil. Sevgi itirmə qorxusu bədənimdən buraxılsın. Mən indi təhlükəsizəm, mən indi buradayam. Amin. Təhlükəsizlik bağının bərpası. Niyyət edirəm ki, valideyn sevgisini itirmə qorxusu ilə özümü sıxışdırdığım bütün anlar ilahi nizamda həll olsun. Niyyət edirəm ki, mən sevgini qorumaq üçün öz həqiqətimi gizlətməyim. Niyyət edirəm ki, təhlükəsizlik hissi artıq kənardan yox, daxilimdən gəlsin. Bu niyyət ilahi aşk portalında Muhammədi nur bilincində tam uyğunluqla açılsın. Oldu. Olduruldu. Şükür. Dərin suallar. Valideynimlə sevgini itirməmək üçün nədən vazgeçdim? 2. Hansı davranışım yaxşı uşaq olmaq üçün idi? Üz çevirmə qorxusu bədənimdə harada hiss olunur? Bu qorxu ilk dəfə nə vaxt yarandı? Sevgini itirsəm, özüm haqqında nə düşünürəm? Bugün öz həqiqətimi ifadə etsəm nə olar? Təhlükəsizlik indi nədən gəlir? Dərin şəfa duası. Bismillahirrahmanirrahim. Ya Haqq, mən bəzən özümü yarım hiss etdim. Sanki nəsə çatmırdı. Bu hisslə daha çox verdim, daha çox səbr etdim. Özümü unudaraq tamamlanmağa çalışdım. Muhammədi nur bilincində mənə xatırlat. Mən başlanğıcdan tam yaradıldım. Əskik deyiləm, yalnız örtülmüşdüm. Əskiklik hissini doğuran bütün köhnə inanclar şəfqətlə görünür və buraxılır. Mən indi tamlığımı xatırlayıram, öz yerimdə dururam. Amin. Niyyət. Tamlıq yaddaşına oyanması. Niyyət edirəm ki, məndə nəsə çatmır deyən bütün şuuraltı proqramlar ilahi nizamda həll olunsun. Niyyət edirəm ki, mən öz varlığımı müqayisəsiz, sübutsuz, təvazu ilə qəbul edim. Niyyət edirəm ki, tamlıq hissi ürəyimdə və bədənimdə sabitləşsin. Bu niyyət ilahi aşk portalında Muhammədi nur bilincində tam uyğunluqla açılsın. Oldu. Olduruldu. Şükür. Dərin suallar. Özümü ilk dəfə nə zaman yetərsiz hiss etdim? Bu hiss kimə və nəyə aid idi? Əskik hiss etdiyimdə nə etməyə tam alışıram? Tam olsam nəyi itirəcəyimdən qorxuram? Bugün məndə artıq nə var? Özümü kimlə müqayisə edirəm? Tamlığımı hiss etsəm həyatımda nə dəyişər?